Miyoması olan qadınlar spiral qoydura bilərmi? Hər birinizi bir daha salamlayırıq və izləyicimizdən belə bir sual gəlib ki, miyoması olan qadınlar spiral qoya bilərmi? Bunu sizə biraz şəkil və lövhə üzərində izah edəcəm ki, hansı hallarda spiral qoymaq olar, hansı hallarda yox. Bu asılıdır miyomanın növündən və yerləşməsindən. Bu qadının hesab edək ki, uşaqlığıdır və bu da uşaqlığın daxili hissəsidir, endometrium dediyimiz və spiral həmin bu daxili hissəyə yerləşdirilir. Yəni, bu da hesab edək ki, bir spiral da qoyulub bura, uşaqlığın içərisinə. Hansı hallarda, hansı miyoma düyünlərində biz spiralı qoya bilmərik və spiral qoyulması üçün əks göstərişdir. Miyoma düyünlərinin müxtəlif növləri var. Bəzi miyomlar uşaqlığın əzələ qatının içərisində yerləşir və daxili qata heç bir baskı təzyiq eləmir. Eyni zamanda da bəziləri seroz qatda, xarici qatda yerləşir və xaricə doğru böyüyür. Bu miyomlarda uşaqlığın daxili qatına heç bir təzyiq göstərmir. Və əgər qadının miyomları bu şəkildədirsə, yerləşmə yerləri əzələ daxilində və yaxud da subserozdursa, yəni uşaqlığın üstündə deyək yerləşibsə və daxili qata, içəri qata heç bir təzyiq etmirsə, qan axıma vermirsə, belə qadınlara hətta çoxsaylı miyomları varsa belə spiral qoymaq olar və əks göstəriş deyil. Yox, əgər miyom daxili qata yaxın yerləşibsə, bunlara submikoz düyünlər deyilir, bu şəkildə yerləşibsə və endometriumun içini, yəni uşaqlığın içini baskılayırsa, tutaq ki, bu şəkildə və yaxud da bu daha çox ola bilər, tutalım, dip hissədə yerləşib və içəriyə doğru basır, sıxır uşaqlığın içərisini. Belə hallarda bu miyomlar əksər hallarda elə qanaxma da verir və spiral qoyulması üçün də əks göstərişdir. Çünki həm uşaqlıq boşluğunu deformasiya edir və spiralın qoyulması üçün texnik baxımdan bir əngəl yaradır və hətta qoymaq mümkün olarsa da əksər hallarda belə spirallar sonradan düşür və digər bir tərəfdən spiral özü qanaxmanı artıran bir səbəbdir. Bu miyomlar özləri qanaxma verdiyi üçün, üzərindən də bir spiral qoyulduğu üçün qanaxma daha şiddətli ola bilir. Ümumiyyətlə, yəni uşaqlıq boşluğunu məhz deformasiya edən submikoz və yaxud da bəzi böyük intramural düyünlər əzələ qatında yerləşibsə də çox böyükdür və sıxır uşaqlıq boşluğunu, bu tip düyünlər spiral qoyulması üçün əks göstərişdir. Sualınızın cavabı bu qədər. Bizə maraqlı suallarınızı yenə də yazın, YouTube kanalımıza abunə olmağı, videomuza da dəstək olmağı, bəyənməyi, paylaşmağı unutmayın.